Bu Qur'an-ı Kerimdə insan səadəti üçün nə fikirləşirsinizsə qeyd olunub. İnsan səadəti üçün nə lazımsa qeyd olunub. Bu Qur'an-ı Kerim əxlaq kitabı deyil. Əxlaqdan söhbət açılıb, amma yalnız əxlaq kitabı deyil. Bu Qur'an-ı Kerim səadət kitabıdır, xoşbəxtlik kitabıdır. Özü fərdi yalnız xoşbəxt eləmir. Ümmət ümmət olsa, bu Qur'an ümməti xoşbəxt eləmək qüdrətinə malikdir. Hamını xoşbəxt eləyə bilər. Təkcə bir nəfəri yox, hamını. Quranda güc bu qədər qüdrət var. Bu Qur'an-ı Kerimdə insan səadətinə nə lazımdırsa hər şey qeyd olunub. Bəzi məsələlər qeyd olunmayıb. Məsələn, Quran özü buyurur, Rusulən, ləm nəqsushum aleyk. Ay Peyğəmbər, bəzi Peyğəmbərlərin həyatından sənə burada danışmamışam, amma mən. Bu Quranda bəzi məsələlər var, olaraq qeyd eləməmişəm. Bu Qur'an-ı Kerimdə, əlimizdə olanda. Amma İnsan səadəti üçün nə fikirləşirsən, hər şeyin nazil eləmişəm. Hardan deyirəm bunu? Quran-ı Kerimdə ayədir. Ma farrətnə fil kitabı min şeyin. Heç nədən yan keçmədik. İnsan üçün nə lazımdırsa verdik. Allah insanı tam nəzərə alaraq, bütün ehtiyacların təmin edərək bir dənə kitab göndərir. Allah insanı yaxşı tanıyır. Nə lazımdır ona? Hər şeyi qeyd edib. Belə bir kitab var əlimizdə, stolumuzun üstündə. İnsanı ən yaxşı tanıyan Allahdır. Dünya bugün insanı tanımaq istəyir. Müəyyən qayda qanunlar qoyur. O qanunları qoyandan sonra bir üstündən 50 il keçir, deyir, o qanunları biz niyə qoymuşuq? Bundan yaxşı qanunlar var. Yeni-yeni qanunlar çıxır. Niyə? Bəşər tərif verə bilmir insana. Bəşər insanı tam tanıya bilmir. Tam mənada insanı tanıyan Allahdır. Allah tam mənada tanıya bilir deyənə insan üçün qanunlar göndərir. O qanunlara bizim ehtiyacımız var. Bəşər insanın yalnız maddi, fiziki tərəflərini görür. Bəşər insanın yalnız bir hissəsini görür. O da kiçik bir hissə, o insanın fiziki tərəfidir. Amma onun ruhu tərəfini görmür. Görmür deyənə təhlil eləyə bilmir. İnsan o vaxt təhlil eləyə bilər ki, doğru dürüst, bir şey haqqında dərin mənaya malik olsun. Deyirlər, Mövlana olub tarixdə bilirsiniz də, Mövlana Cəlaləddin Rumi belə bir dənə məsnəvidə bir məsələyə toxunur. Qəşən bir söhbətdir, deyir, bir dənə yerdə bir fil var idi bir məkanda. 5-6 nəfər də gəldi həmən məkana, qaranlıq bir dənə yer idi, fil görünmürdü. İndi ora yığışanlar bilmirlər nə var, nə yox, amma dedilər, orada nə var deyə bilərsiniz. Deyil, baxırlar, hərəsi indi görmür, axı gözləri görmür, qaranlıqdır. Biri məsələn, əlini xortumundan tutdu, qayıtdı, bu su navalçasını oxşayır. Biri qulağından tutdu, dedi, yelpik oxşayır. Yelpik bilirsiniz, şaxları yellədmək üçün istifadə ediblər. Filin də qulağı nə boyu, dedi, bu yelpik oxşayır. Biri ayağından tutdu, dedi, bu bir dənə sütunu oxşayır, dirəyi oxşayır, nəsə sütundur bu. Biri əlini kürəyinə qoydu, yumuşaqdır, dedi, bu nəsə taxta oxşayır. Hələ bir şey dedi. Sonra o Mövlana deyir ki, bir dənə orada şam olsaydı, o zülmət nura boyansaydı, baxıb gülərdə fildi. Nə sütundu, dirəkdi, nə su navalçasıdı, nə yelpikdi, nə taxtı, bu fildi. Amma hərəsi ki, öz baxış bucağından baxır, hələ bir şey görür. Zülmətdir deyənə hərəsi bir dənə ixtilaflı fikir irəli sürür. Qaranlıqda bilmir, əli nəyə toxunur, bir dənə məna çıxardır. Bu dünya qaranlıqdır, zülmətdir. Zülmət dolu dünyada yalnız insanın fiziki tərəfi hiss olunur, bu bədəni hiss olunur, bundan o tərəfə görünmür. Elə buna görə Allah nur göndərir, çıraq göndərir, çıraqlar göndərir. Zülmət dolu olan dünyaya çıraqlar göndərir. Həmən çıraqlar peyğəmbərlərdir, həmən çıraqlar kitablardır, səmavi kitablardır. Həmən çıraqlardan biri Qur'an-ı Kerimdir. O Qur'an-ı Kerimi Allah nur olaraq göndərdi ki, Qur'an-ı Kerimdə özü buyurur, "Və ənzəlnə iləykum nurən mübinə." Mən sizə bir dənə nur göndərmişim. İşıq saçır həyatımıza. Bu nurun işığı altında insanı təfsir elə. Və bu insanlığı şərh ver bu nurun altında. Sən Qur'anla tanına bilərsən. Qur'an sənə qəşəng izah verib. Qur'an işıqdır, səni göstərirsən kimsən. Mən kiməm.